Azərbaycan Ermənistanın hərbi kiçik təxribatına elə güclü və nəyi cavabla verməlidir ki, ermənilər bu təxribatçılıqdan imtina eləsinlər. Əks halda onda təxribat eləyəcək, biz də bunların qarşısından qaçacaq. Bu nə deməli? Təxribatlar davam edəcək, münaqişə gedəcək, eskalasiya olunacaq, yenidən aktiv müharibə fazasına girəcək. Dəyərli izləyicilər, Kanal Olsun efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Ümin sizinləyəm. Qonağım isə Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Sərdar bəy, xoş gördük sizi. Xoş gördük. Sərdar bəy, Azərbaycan Ermənistan arasında gedən prosesləri bilirik ki, çox diqqətlə izləyirsiniz. Bugünlərdə bəzi məlumatlı siyasətçilərin açıqlamasına görə Zəngəzur əməliyyatı gözlənilir. Hətta dediklərinə görə qlobal güclərlə razılaşdırılmasa bu əməliyyatdan narahatlıqlarını ifadə edirlər. Sizin belə bir əməliyyatla bağlı məlumatınız var mı? Ümumiyyətlə belə bir gözləntiniz var mı? Mən düşünmürəm ki, Azərbaycan Zəngəzur dəhlizinin zorakı yoluna asasaq. Zaten üç tərəfli bəyanata görə bu Ermənistan üzərindən qurmuş bir öhdəlikdir. Digər tərəfdən Zəngəzur dəhlizinin asılması Ermənistandır. Nəqliyyat blokadasını aradan qaldırmasına xidmət edəcək. Eləcə də Zəngəzur dəhlizi yalnız Azərbaycan və Ermənistan məsələsi deyil. Bu həm də qlobal məsələdir, çünki bu İpək yolunun bir hissəsidir və demək olar ki, həm erməni iqtisadiyyatına, Ermənistan iqtisadiyyatına çox böyük qatqılar olacaq, həm də bütünlükdə dünyanın quru yolundan daşımalarına çox mühüm bir dəstək saxlayacaq. Bu baxımdan mən o deyilən şairlərə inanmıram ki, Azərbaycan bu məsələləri öz şəxsi məsələsi kimi həll edəcək. Amma belə bir şairlər, mətbuatlar, erməni mətbuatı xüsusunda görürsən, bu ermənilər revanş hissələrlə yaşayırlar. Çox çalışırlar ki, Azərbaycana qarşı yeni bir müharibə başlasın. Buna görə də silahlanmağa başlayırlar. Hindistandan silah alırlar, Amerikadan silah alırlar, İrandan silah alırlar. Yəni, Azərbaycan da asıqədə görür ki, ermənilər silahlanır. Eləcə də sərhəd zonasında ardıcı olan təxribatlar edirlər, Azərbaycan əsgərlərini öldürürlər, şəhid edirlər və yaxud da yaralıyırlar və yaxud da bizə müəyyən iqtisadi, hərbi ziyanlar vururlar. Eləcə də Xankəndində çox ciddi şəkildə yenidən o separatist hərəkat baş qaldırıb aktiv şəkildə işlər aparlar. Bütün bunlar onu göstərir ki, 44 günlük müharibədən ermənilər lazım olan dərsi götürmürlər. Onlar özlərini məğlub hesab eləmirlər və beynəlxalq güclərin dəstəyi ilə yenidən Azərbaycana qarşı hansısa bir üstünlük əldə etmək üçün cəhdlər göstərirlər. Təbii ki, bunun müqabilində Azərbaycan da lazım olan addımları atır, atmalıdır. Ordunu sayını artırmaq, ordunun hərbi texniki təchizatını gücləndirmək, orduda milli vətənpərvərli ruhunun yüksəldirməsi, eləcə də keçmiş müharibədə iştirak edən adamlara qarşı dövlət qayğısını göstərməsi, bütün bunlar hamısı Azərbaycanın hərbi quruculuq sahəsində çox ciddi şəkildə işlər gördüyündən xəbər verir. Eləcə də ordunun bəzi ehtivazsız adamlardan təmizlənməsi, orduda da korrupsiyaya qarşı mübarizədə çox yüksək rütbəli məmurların həbs olunması, eləcə də bu yaxınlarda Ali Məhkəmənin plenumunun təhdid hadisələrində günahkar hesab edilən hərbiçilərin işini yenidən apellyasiya məhkəməsində qaytarması göstərir ki, Azərbaycanda ordunun təkmilləşməsi, ordunun inkişafı, zabitlərimizin, əsgərlərimizin modifə halının yüksəldilməsi istiqamətində ciddi addımlar atır. Düzdür, çoxlu nöqsanlar da var, onda bütün bunlara baxmayaraq demək istəyirəm ki, Azərbaycan da qarşıda Ermənistan tərəfindən baş verəcək istənilən təxribata hazırlaşır. Sərdar bəy, sosial şəbəkədə yayılan xəritələrə əsasən Azərbaycan 1919-20-ci illərin xəritəsini Ermənistana təklif edib ki, bu xəritələr əsasında sərhədlər müəyyənləşdirilsin, dəqiqləşdirilsin. Sizcə Azərbaycanın siyasi, diplomatik imkanları bu xəritələri Ermənistana diktə etməyə yetərlidirmi? Bu xəritələr əsasında biz torpaqlarımızın suverenliyini bərpa edə biləcəyikmi? Qeyd edim ki, həmin xəritədə Zəngəzur Azərbaycanın ərazisi kimi göstərdi. Əvvəl onu deyim ki, 44 günlük müharibədən sonra hesablamalara görə Ermənistan Azərbaycana bəzi hesablamalara görə 55 milyard, bəzi hesablamalara görə 1 trilyon dollara yaxın ziyan vurur. Referansiya qanununa görə beynəlxalq uyğunlaşmasına görə Ermənistan bunu ödəməlidir. Ermənistan bunun maddi cəhətdə ödəmə imkanı yoxdur. Ona görə də belə hallarda torpaqla əvəzləyirlər. Ona görə ermənilər Zəngəzuru baxmayaraq ki, bizə aid olan bir torpaqdır. Ruslar qeyri-qanuni bizdən alıb
ermənilə verib. Onda ən azı bu reparasiyalı qanunu açısından onu Azərbaycana verə bilər və həmin ərazilərin də Azərbaycana verilməsi avtomatik olaraq Zəngəzur dəhlizinin birbaşa da problem kənardan qalxmasına gətirib çıxarar bunu. Amma dediyiniz kimi o reparasiya qanununa görə Ermənistan Azərbaycana təzminat ödəməlidir. Azərbaycan hökuməti bu istiqamətdə addım atdığı müşahidə edilmir. Azərbaycana vurduğu zərərlərə, ziyanlara görə Ermənistandan təzminat tələb etmir. Yəni bu istiqamətdə iş getmir. Sizcə bu necə olacaq o halda? Əvvəl onu deyim ki, beynəlxalq ekspertlər vaxtilə dəvət edildi. Azərbaycana dəyən ziyan dəqiq hesablandı beynəlxalq hüquq normalarına uyğun. Və sənədlər hazırlanmaya çatdıqdan sonra artıq Azərbaycan beynəlxalq məhkəməyə müraciət edəcəkdir. Yəni hələlik dəqiq bir məlumatı yoxdur. Bəzi mətbuatda çıxan məlumatlar görə artıq bu sənədlər beynəlxalq məhkəmələrə təqdim edilib. Bəzi mənbələrə görə hələ tam hazırlanmaya çatdırılmır. Amma mən deyək ki, Azərbaycan bu Ermənistan-Azərbaycan münaqişəsi məsələsində, bu referensiya məsələsində bir mənalı məsələ kimi qoymalı hesabda. Demək olar ki, Ermənilər yenilər və kimi bir müdər edəcək. Elə hərbi sahənin təkmilləşdirilməsindən, daha da inkişafından söz açdınız. Bu günlərdə diqqət etdinizsə, sentyabr ayında daha doğrusu Azərbaycan Müdafiə Naziri Zakir Həsənov İsrailə səfər etdi. Oktyabrın 3-də isə İsrailin Müdafiə Naziri Azərbaycana səfər edib. Bu qarşılıqlı səfərlər sizcə bu gərginlik fonunda nə baxımdan əhəmiyyətlidir? Yəni bir əməliyyatların anonsu var mı? Müasir dövrdə regional adlanan münaqişə deyilən bir anlayış yoxdur. Yəni hər bir regional münaqişə özü qlobal münaqişədir. Məsələn, bugün Ukraynanın Rusiya arasındakı münaqişə, hamı bilir ki, Ukrayna tərəfindən Amerika və Avropa öz texnikasından, strategiyasından, hərbi təcrübəsindən iştirak edir. Eləcə də Azərbaycan-Ermənistan müharibəsində Pakistan, Türkiyə, İsrail bizim tərəfimizdən çıxış elədi, Ermənistan tərəfindən Rusiya, İran, Hindistan çıxış edib. Yəni bu baxımdan hər kəs öz müttəfiqləri ilə işi aktiv şəkildə qurmalıdır. Bizim ən böyük silah aldığımız partnerlarımızdan biri İsraildir. Eləcə də bizim qazımızın ən çox alıcısı dünya bazarında İsraildir. İsrail bizim qazın təxminən 40%-nə qədər alır. Eləcə də onun müqabilində İsrailin ən yeni silahlar bizə verdi. Digər tərəfdən, strateji cəhətdən son vaxtlar İsrail ilə Türkiyə arasında münasibətlər də yoluna qoyulur. Bu da bizə imkan verir ki, İsrail ilə daha ciddi, sıx əlaqələr qurar. Nəzərə alsaq ki, bu bölgədə İran bir mənajı Ermənistanı dəstəkləyir. Bizim də özümüzə müttəfiqlər tapmaq, öz cəbhəmizi genişləndirmək zərurəti meydan açar. Türk dövlətləri Azərbaycan yanındadır, Türkiyə Azərbaycan yanındadır, Pakistan Azərbaycan yanındadır. İsrail Azərbaycan yanındadır. Bu, indi son vaxtlar qarşılıqlı səfərlərdə bunun bir nümunəsidir. Elə dediyiniz kimi İran tam şəkildə Ermənistanı dəstəkləyir. Ancaq buna rəğmən elə oktyabrın 3-də İranın silahlı qüvvələrinin qərargah rəisi Məhəmməd Baqiri Azərbaycan Müdafiə Nazirinə telefon zəng edib. Hansı ki, dediyim kimi Ermənistanı dəstəkləyir. Bu əlaqələr, bu zənglər daha doğrusu nə baxımdan əhəmiyyətlidir? Burada İranın maraqları başa düşdüm. Son dərəcədə İranda daxili vəziyyət olduqca gərginləşir. Burada deməli xalq etirazları gündəmində günahdır. İranın əksər şəhərində rejimə qarşı etirazlar var. Belə bir vəziyyətdə təbii ki, ölkədə hər hansı bir intervensiya həmin dövlətin süqutuna səbəb ola bilər. Və bu baxımdan da İrandakı hadisələrə Azərbaycan hər hansı bir müdaxilə etməməsi, Azərbaycan tərəfi hər hansı bir hərbi təhdidin olması, Azərbaycan sərhədlərinin qorunması və s. kimi məsələlər problemlər meydana çıxır. Yalnız bu baxımdan Baqiri Azərbaycan hərbi rəhbəri ilə əlaqə saxlaya bilər. Bu da tamam normaldır, çünki regional təhlükəsiz məsələlərində region dövlətlər bir-birinə əməkdaşlıq etməlidir. İranda gedən bu prosesləri necə dəyərləndirirsiniz Sərdar bəy? Ümumiyyətlə, bu ölkədə bir rejim dəyişikliyinə, molla rejiminin hakimiyyətinin devrilməsinə gətirib çıxara bilər. Burada İranda hadisələr hələ elə maşrab almayıb, elə bir xarakter almayıb ki, bunlar gedib haradasa siz dediyiniz kimi rejim dəyişikliyinə gətirib çıxarsın. Amma rejimin müəyyən islahatlar həyata keçirməsi, müəyyən tutaq ki, xalqın haqlı tələblərinə cavab verməsi mümkün ola bilər. Mənim başa düşdüyümə görə İranda baş verən hadisələr hakim elitanın müəyyən qruplar tərəfindən idarə olunan bir hadisə, yəni idarə olunan xaosdur.
məqsəd də İran rəhbərliyində öz maraqlarını daha ciddi şəkildə təmin etmək cəhdi durur. Hatta bundan bir alət kimi istifadə olunur. Düşünürəm ki, yuxarılarda məsələ tam aydınlaşandan sonra İranda da bu kütləvi qısada öz-özünü sönəcək. Yenidən Qarabağ məsələsinə qayıtmaq istəyirəm. Sərhəd məsələsində Sərdar bəy, Müdafiə Nazirliyinin açıqladığı son məlumata görə oktyabrın 4-ünə keçən gecə Ermənistan tərəfindən Azərbaycan ordusunun mövqeləri intensiv atəşə tutulub. Dediyiniz kimi Ermənistan yenə də ciddi cəhdlə bu təxribatlarını davam etdirir. Bundan sonra sentyabrın 12-sində olan o cür geniş miqyaslı Ermənistanın təxribat törətməsi mümkündür mü? Əlbəttə, mən sizə dedim, Ermənistan yenidən öz qüvvələrini səfərbər edir. Amerika Hindistanda müəyyən yeni silahlar alır. Əgər bu müharibə eləməyəcəksə, Azərbaycana qarşı hər hansı bir ciddi münaqişəyə girməyəcək, onda bu qədər silahlanma nəyə ehtiyacın? Bu baxımdan Ermənistan bütün cəhdləri göstərir, eləcə də sülh sazişinin imzalamasını yubatmaq, müxtəlif bəhanələr altında bu prosesi ləngitməkdədir. Ermənistanın bir məqsədi var ki, əlverişli şərait yaranacaq təqdirdə Gürcüstanda silahlansınlar və Azərbaycan yenidən hərbi münaqişəyə girsin. Ancaq bir şey bilmək lazımdır ki, heç cürə Ermənistanın Azərbaycana qalib gəlmə şansı yoxdur və istənilən münaqişədə Ermənistan daha ağır şərtlərlə məğlub olacaq. Sadəcə ermənilər nəyi sağlayırlar? Xristiyan təəssübkeşliyi ilə beynəlxalq hüquqa zidd olaraq Ermənistanın bu təcavüzkar siyasətini dəstəkləyəcək qüvvələrin olmasını, Amerikanın erməni lobisinin Amerika hakimiyyətinin öz maraqlarına xidmət etdirməsinə, Fransada erməni pərəst qüvvələrin tutaq ki, Azərbaycan əleyhinə iş aparmasına ümid edib bunu, amma bir şey bilmirlər ki, burada ölən yenə də Ermənistan əsgərləri olacaq. Yəni, nə Amerikanlar, nə Fransızlar, nə Hindistanlar silah verə bilərlər, amma öləcək əsgərlər ermənilər olacaq. Məhv olacaq ərazi ermənilər. İndi artıq Azərbaycan bundan sonra müharibə başlayacaq, bu müharibə yalnız Ermənistan arasında olacaq. İndiyə qədər müharibə Azərbaycan arasında gedildi. Bundan sonraki hərbi əməliyyatlar yalnız Ermənistan arasında olacaq. Bu da Ermənistan şəhərlərinin dağılması, kəndlərinin dağılması, ermənilərin öz Ermənistanın içində demografik köçə, belə deyək, yerləşmələrə məcbur olacaqlarını gətirib çıxaracaq. Sərdar bəy, bu 12-ci ildən sonra baş verən təxribatdan sonra bəzi sosial şəbəkə istifadəçiləri Rusiyanın Azərbaycanı oyuna çəkdiyini qeyd etdi ki, Azərbaycan Rusiyanın oyununa gedir, düzgün addım atmır. Siz bu prosesləri, ümumiyyətlə 12-sində baş verən təxribata Azərbaycan bilirsiniz ki, qətiyyətli cavab əməliyyətindən cavab verdi. Gözləməlidir ki, erməni cəbhəsi qırsın, gəlsin təzədən əraziləri çıxarsın. Bu cürə axmaq fikir deyən adamlar dövlətçilik şüurundan məhrum olan insanlardır. Azərbaycan Ermənistanın hərbi kiçik təxribatına elə güclü və nəyə cavablar verməlidir, ermənilər bu təxribatçılıqdan imtina eləsinlər. Əks halda onda təxribat eləyəcək, biz də bunların qarşısından qaçacaq. Nə demək, təxribatlar davam edəcək, münaqişə gedəcək, eskalasiya olunacaq, yenidən aktiv müharibə fazasına girəcək. Buna görə də Azərbaycan hakimiyyətini erməni təxribatlarına qarşı çox radikal cavab verməsini mən təqdir edirəm və bunu yeganə düzgün yol hesab edirəm. Bunun da Rusiya ilə düzdür. Bugün Ermənistan rəhbərliyində Rusiyadan uzaqlaşıb Amerikaya yaxınlaşmaq, qərbə yaxınlaşmaq bir xətti götürülür. Bu da Rusiyanın müəyyən narahat edir. Amma bunun üçün Rusiya Azərbaycandan bir Ermənistana cəza verən aparat kimi istifadə eləmir. Çünki başlayan ermənilərdir. Sadəcə olaraq Rusiyanın çox ciddi bir xəzbi var. Erməni müxalifədir, Rusiyanın əlindədir. Ermənistan arasında Rusiyanın hərbi bazaları var. Ermənistan sərhəddə Rusiya tərəfindən qorunur. Ermənistanla Rusiya arasında ciddi 50-49 illik hərbi müqavilələr var ki, həmin müqavilələr Ermənistana, Rusiyanın Ermənistanın istənilən şəkildə müdaxilə etməsinə imkan verir. Bu qədər əsaslar olurla nəyə görə Rusiya gəlib Azərbaycandan istifadə eləməlidir? Ona görə də kim ki deyir ki, bir Azərbaycan Rusiyanın əlində olmalıdır, tamamilə yanlış düşünürlər. Zaten təxribatı başlayan ermənilərdir, bizim 100-ə yaxın əsgərimizi şəhid elədilər, bilirsiniz, Azərbaycan nə etməliydi. Ona görə də mən elə gəlir ki, əksinə bu cür fikirlər söyləyən adamlar elə 5-ci kolonun nümayəndələri erməni dərmanı tökəndir. Azərbaycanın hər bir sahədə atdığı hər bir addımı Azərbaycan dövlətinin və xalqının mənafələrinə uyğun atılan addımı Azərbaycan xalqı bir bəna şeydə dəstəkləməlidir və dəstəkləyir. Bir məsələyə də diqqət yetirməni istəyirəm. Yəqin ki, baxmışsınız o videoya. Azərbaycan əskərinin
əsir ermənilərin güllələnməsi sosial şəbəkədə müzakirə olunub. Belə bir video yayılıb ki, erməni əsirləri güllələyib. Buna da bir mənalı yanaşmırlar ki, əsgərimiz erməni əsirləri güllələnməsi doğru deyil. Humanist mövqedən yanaşanlar var. Sizin bu məsələyə münasibətiniz necədir? Əvvəl onun ki, müharibə haqqında qanun, beynəlxalq qanun və konvensiya var. Və müharibə cinayətlərinə kateqori əsirlərlə davranış haqqında konvensiya var. Məhbuslarla davranış haqqında konvensiya var. Azərbaycan demək olar ki, bu konvensiyanın bütün şərtlərinə əməl edir. Baxın, Azərbaycandan gedən bütün hərbi əsirlər Azərbaycanda çox yüksək münasibətə məruz qaldıqlarını, Azərbaycan hakimiyyət tərəfindən həm tibbi yardım aldıqlarını, həm yaxşı qidalandırdıqlarını, həm də insanı münasibət göstərilərini etibar edir. Bu yaxınlarda bir müharibədə yaralanmış erməni əsgərini, Azərbaycan əsgəri deməli yaralanıb, onun o saatdə gedir xəstəxanada onun baş çəkdiyi vəziyyəti necə? O siz dediğiniz kadrlar ermənilərin özlərinin hazırladığı kadr. Bundan əvvəl ermənilərin başını kəsmək səhnəsi düzəltmişdilər. Onların Azərbaycan xalqının, Azərbaycan ordusunda heç bir aidiyyatı yoxdur. Azərbaycan millətinin, Azərbaycan, bizim nə dinimiz, nə etnik kimliyimiz bu cürə hərbi cinayətlər eləməyə imkan verir. Onlar hamısı ermənilərin hazırlanmış provokasiya. Amma ermənilərin bizim əsrlərin başına gətirdikləri oyunlar, qadınların, uşaqların necə onları doğurublar, necə onları kəsirlər, parça tikirlər, meyitləri ilə necə təqramız hərəkət edir. Bunlarla bağlı təqsib edilməz ermənilərin özünün çəkdiyi faktlar var, videolar. Bu videolar Avropa ölkələrinə göndərilibdir. Hazırda bu videoların saxta olub olmaması yoxlanır. Əgər bu videolar doğrudan da təsdiq olunacaqsa, əksinə ermənilər hərbi cinayətlərə yol verdiyinə görə beynəlxalq hüquqatı cavab verməli olacaq. Sərdar bəy, Rusiya-Ukrayna cəbhəsində baş verənlərə də diqqət etməni istərdim. Yəqin ki, müşahidə edirsiniz, Rusiyanın Ukraynanın 4 vilayətini ilhaq etməsindən sonra dünyanın əksər ölkələri bu ilhaqı qəbul etmir, bəyanatlar verilir. Hətta Rusiyanın yanında olan İran belə bu ilhaqı qəbul etmir, 4 vilayətin Rusiyaya birləşdirilməsini tanımır. Sizcə bu proses bu cür getdiyi halda, dünya ölkələri bunu qəbul etmədiyi halda Rusiya bu vilayətləri öz tərkibinə qata biləcəkmi? Əvvəl onu deyim ki, eyni şey Ukraynada da. Hərbi üstünlüyü əldə edəndən sonra elə orada bir referendum təzədən həmin ərazidə Ukraynanın tərkibinə qaytara bilər. Birincisi, deməli, Rusiyanın atdığı adımla beynəlxalq hüququ. O cürə hərbi əməliyyətə gedən bir referendum keçirməsi beynəlxalq hüququna qadağandır. Eləcə də orada Ukraynalılar çıxıbdır, orada yalnız az bir miqdarda Rus qalır. Rusların bir böyük bir hissəsi bundan qabaq oradan Rusiyaya köçürdü. Böyük bir hissəsi silah altındadır, yəni əskərə çağırır. Ona görə də gördü 98% seçici səs verilir. Orada 1-2% adam bu deməli demoqov prosesdə iştirak edir. Əvvəl o referendum özü qeyri-qanun, çünki Ukrayna ərazisində hər hansı bir referendum keçirməsi yalnız Ukrayna dövlətinin razılığı da ola bilər. Rusiya gətirib oranı işğal edib, işğal olunmuş ərazilərdə də özünün xeyrinə bir referendum keçirir. Əlbəttə bunu həm ümumiyyətlə beynəlxalq hüquqa ziddir, həm hüquqa ziddir. Digər tərəfdən bugün bu məsələlər Rusiya hansı addımadır, boş şeydir. Əsas odur ki, Ukraynanın taleyi cəhədərli olur. Ukraynanın onu çox yaxşı başa düşürlər. Ona görə də son vaxtlar çox ciddi hərbi əməliyyatlar aparırlar. Əks hücum olan işğal olmuş ərazidən böyük bir əksəriyyət Ruslardan təmizləyirlər. Ruslara çox nə ikilər verirlər. Nə qədər Ruslar 60 min burada insan ikisinə yol veriblər, 400 milyard dollar iqtisad cəhətdən ziyana düşüblər. Eləcə də dünya ictimaiyyətini özlərinə qarşı böyük bir cəbhəyə çevirdi. O baxımdan bu şeydir, Putinin atdığı addımlar, bilirsiniz, bu müharibədə gözlərini də ki, Rusiya uzacaq. Rusiya uzacaq təqdirdə həm Putinin vəziyyəti, həm də elə Rusiyanın vəziyyəti olacaq bir soruna görə də dərhal bunu elədilər ki, güya hansısa bir qələbə var. Baxın, hərbi teatrda ucuzluğu bir vaxtda Rusiya bir at gediş elədi. Güya ki, bu məqsədində çatdı, bu əraziləri qalxdı Rusiyanın təhkimindən və s. və s. Və burada da bu demagoğlunun arxasında bir şey dururdu ki, Rusiya bununla demək istəyirdi ki, artıq bunlar bu ərazilər Rusiyanın ərazisidir və bura Ukrayna ərazisi bir hərbi əməliyyatdır. Rusiya qarşı hərbi əməliyyat kimi dəyərləndirir. Zaten orada hərbi əməliyyat gedir və Ukrayna da bunu qəbul eləmir. Ona görə də Rusiya özünü olduqca çıxılmaz bir vəziyyətə salır. Nə irəli gedə biləcək, gücü çatacaq, nə də geri gedə biləcək, çünki dünyada biabır olacaq. Ona görə də Rusiya bunun yalnız bir çıxış yolu var. Putin hakimiyyətdən getməlidir, Rusiya yeni bir rəhbərlik gəlməlidir.
həmin rəhbərlik beynəlxalq hüquq əsas götürüb Ukrayna Rusiyanın atdığı o qeyri-qanuni addımların hamısının üstünə bir xətt çəkməlidir. Gürcüstan ərazilər Gürcüstanə qaytarılmalıdır, Ukrayna ərazisi Ukraynaya qaytarılmalıdır. Rusiyanın intervensiya siyasətinə imtina edilməlidir və Rusiya Avropa ölkələri kimi normal milli bir dövlət kimi şəkillənməlidir. Müasir dövrdə imperiya yaratmaq, başqa ölkələrin ərazisini öz ərazisinə qatmaq bunlar hamısı keçmiş tarixdə qalan hadisələrdir. Rusiya 14-16-cı əsrin ab-havası ilə yaşayır. Ona görə də zamanla vuruşur. Ukrayna xalqı ilə yox. Zamanla da məğlub olacaq. Çünki heç kəs zamanla vuruşub qalib gəlmir. Çox sağ olun Sərdar bəy, təşəkkür edirəm. Siz də sağ olun.